Televiziya qarşısında bizi izləyən hər kəsi salamlayıram. Azərbaycan televiziyasının efirində Xəmsə Milli İntellektual oyunu yenidən bu həftədə sizin görüşünüzə gəldi. Bugün universitet tələbələri ilə yarışacağıq. Bəli, bizim verdiyimiz suallar əsasında universitet tələbələri öz biliklərini sınayacaqlar. Və mən Universitet Liqasının A qrupunun ilk komandalarını sizə təqdim eləmək istəyirəm. Onlar göy masada əyləşəcəklər. Diamonds Are Forever komandası Üsyan Rızalı, Elşad Mehdiyev, Yusuf Hüseynzadə, Nəsir Əsədzadə, Rüfət Əlizadə. Xoş gəlmişsiniz dostlar. İkinci komanda sarı masada əyləşəcək. Xəzər komandası Sərxan Osmanlı, Hadur Osmanlı, Hikmət Qafarov, Vüsal Əzizli, Eliyar İsmailzadə. Siz də xoş gəlmişsiniz. Növbəti komanda yaşıl masada əyləşəcək. Vastator komandasıdır. Elvin Abbaszadə, Sümbül Oruclu, Neyman Qeybullayev, Rəna Mahmudova, İlkin Qurbanlı. Və Brainis komandasının yeri qırmızı masadır. Elcan Kərimli, Tuncay Kərimli, İlkin Hüseynquliyev, Murad Xəlilli, Hüseyin Abdullayev. Xoş gəlmişsiniz dostlar. Hər birinizə uğur arzulayıram, zehin açıqlığı arzulayıram. Bir dənə oyuna başlamamışdan əvvəl özümüzü alqışlayaq, özdə gür alqışlayaq. Xəmsə Milli İntellektual oyununun ilk mərhələsinə başlayırıq. İlk mərhələmiz bəlli raund adlanır. Bəlli raundun qaydaları ilə sizi tanış eləmək istəyirəm. Əvvəlcədən sizə 5 mövzu elan olunacaq və həmin mövzuya uyğun olaraq oyuncuları seçib oyun kürsüsünə göndərəcəksiniz. Mövzular belədir. Nizami Gəncəvi, rəsm əsərləri, T ilə başlayır. Yaponiya, Afrika mənşəli sözlər. Sizə oyuncuları təyin eləmək üçün vaxt veririk. Buyurub fikirləşə bilərsiniz. Vaxt bitdi və komandalardan xahiş edirəm ki, oyuncuları oyun kürsüsünə göndərsinlər. Biz Nizami Gəncəvi mövzusunda oyuna başlayaq. Şairin poemalarının birində o, Zülqərneyn, yəni iki buynuzlu şəklində vastadır. İskəndər. Dəqiqləşdirək. Makedoniyalı İskəndər. Bu doğru cavabdır. Əfsanəyə görə Makedoniyalı İskəndərin buynuzu var imiş. İskəndərin buynuzu var. Buynuzu Zülqərneyn iki buynuzlu deməkdir. Davam edirik. Yevgeni Bertselsin fikrinə görə Nizami öz əsərlərini Firdosinin əsərlərindən üstün hesab eləmiş, palazı ipəyə, gümüşü isə ona çevirmişdi. Diamonds. Qızıl. Bəli, cavab qızıldır. Davam edirik. Xəmsədə işlənən xüsusi adların lüğəti kitabında Misir haqqında olan rəvayətdə nə mil sözü ilə qafiyələnir? Diamonds. Nil. Bu doğru cavabdır. Nil məhz mil sözü ilə qafiyələnir. Nizami Gəncəvi mövzusuna davam edirik. Onun tarixi abidələrin milli qeydiyyat nömrəsi 472-dir. Vastator. Nizami Gəncəvinin məqbərəsi. 1981-ci ilə aid poç markamızda da onu görmək olar. Bəli, bu Nizami məqbərəsidir. Davam edirik. Sahidləri eyni olan sözlə deyin. Xosrov və Şirin və Leyli və Məcnun poemaları Əruz vəzninin hansı bəhrində yazılmışdı? Əruz sevən var aranızda? Qəzəl. Var? Risk eləyin o zaman. Vastator, mən sizin yerinizdə olsam risk eləyərəm. Vurdu. 3 saniyə. 2, 1.
Ay, mən qəzəlsevər olsaydım sizin kimi düyməni sıxıb həzəc bəhri deyərdim. Oyunçuları alqışlayaq, təşəkkür edirəm. Keçsinlər masada öz yerlərinə və növbəti mövzunu oynamaq üçün komandalar oyun kürsüsündə öz yerlərini ala bilərlər. Azərmarka tərəfindən insanın kosmosa uçuşunun 50 illiyinə həsr olunmuş. Mən burada dayanmalıyam, artıq düymə sıxılıb. Diamonds. Səndə bəşəriyyət. Tahir Salahov. Həsr olunmuş Poç markasının üzərində yer alan rəsm əsəri məhz Tahir Salahovun Sənə bəşəriyyət əsəridir. Bravo. Keçirik növbəti suala. Bir karikaturada muzeydən oğurlanan bu rəsm əsərindəki personajın ağzını oğrular əlləri ilə tutmağa çalışırdılar. Artıq 3 komanda düyməni sıxıb, vastadır. Qışqırıq əsəri. Scream. Bəli, bu Edward Munch'un qışqırıq əsəridir. Bravo. Davam edirik. Sənətşünaslardan biri Picasso'nun hansı əsər haqqında sanki insanların dəhşətli qışqırıqları eşidilir sözlərini demişdi? Vastadır. Guernica. Bəli, bu Guernica'dır. Bravo. Davam edirik. Camilla Guicci tərəfindən hazırlanmış bir rəsmin müasir instalyasiyasında əlində dələ tutmuş bir qızı görə bilərik. Rəsmin adını deyin. Camilla Guicci instalyasiya eləyib, dələni verib bir qızın əlinə. Gəlin belə kömək eləyim sizə. Hansı rəsm əsərindəki qızın əlinə dələ versək, yaraşar onun əlinə? Bəlkə oradan çıxasınız instalyasiyanın adına. 3-ə qədər sayıram. 3, Versiya var. 2, 1. Var versiya. Sincab tutan qız idi deyəsən. Necə? Sincab tutan qız. Sincablı qız. Mən sizin yerinizə olsaydım düyməni sıxıb deyərdim sincab tutan qız. Bəli, bu sincablı qadın əsərdə əsərin müəllifi Leonardo da Vinci. Niyə demədiniz? Diamond. Dəqiq bilmirdim adını. Ya bu qədər qorxaq oynamayın. Məncə bir balaca ürəkli olmaq lazımdır. Davam edirik. Hansı rəsm əsərinə parodiya olaraq çəkilmiş bu şəkildə personajların yerinə Mussolini və Joseph Goebbels təsvir olunub? Mussolini və Joseph Goebbels və yaxud da Joseph Goebbels. Hansı əsərdir bu? Bu ikinci tapılmayan sual olacaq rəsm əsərləri mövzusunda. 3, 2, 1. Horatsilərin andı. Oyunçuları alqışlayaq, onlar öz yerlərinə keçə bilərlər. Biz isə bəlli raundda 3-cü mövzunu oynayacağıq. T ilə başlayır, mövzumuz belədir. Oyunçular öz yerlərini alsınlar və biz ilk sualı eşidək. Tenis, voleybol və əsasən də şahmatda işlənən bu termin, mən burada dayanmalıyam çünki düymə sıxılıb, ilk olaraq düyməni vastator sıxıb. Eşidək. Top. Xeyr, bu səhv cavabdır. Diamonds. Tie break. Heç zamanı vaxtı qısaltmaqla qalibi müəyyən etməyə yönəlib. Bəli, bu tie breakdir. Davam edirik. Tarixi faktlar göstərir ki, müsəlmanların bununla tanışlığı Hindistanın fəthi zamanı başlayıb. Bunun bir növü adını xristiyan dinindəki Rozari adlı duadan alıb. D ilə başlayır. İslam dinində T ilə başlayan nə ola bilər? Simvolik göstəricisi var, xristiyanlıqda da var bu. Hindistandan gəlib ilk dəfə. Tapa bilmədiniz? 3, 2, 1. Axı mən sizə göstərirəm, artıq gecdir. Mən bir dedim, ondan sonra düyməni sıxdınız. Bu təsbihdir. Davam edirik. Bəzi Avropa ölkələrində bunların tapılması üçün xüsusi donuzlardan istifadə olunur. Düymə sıxılıb. Diamonds. Trufel. Mən qəbul edirəm trüfel göbələyi. Bravo. Davam edirik. İngilislər və Micmac qəbiləsi arasında bağlanan sülh müqaviləsindən sonra bu
sözün əsl mənasında torpağa bastırılmışdı? İngilislər bir qəbilə ilə sülh müqaviləsi bağlayırlar. Simvolik olaraq nəyi torpağa bastıra bilərlər? Versiya yoxdur heç birinizdə. Çox təəssüf. Düzgün cavab Tomahawk. Davam eləyirik. Müqəddəs Tanakh kitabında da rast gəlinən hansı şəhərin adı Bahar dağı kimi tərcümə olunur? Tanakh. Nə deyir sizə? Hansı din? Hansı millət? Hansı ölkə? Xəzər? Tövrat. Yox. Diamonds? Tel-Əviv. Bəli, bu Tel-Əvivdir. Diamonds bu xalı da öz hesabına yazdırdı. Oyuncuları alqışlayırıq, onlar masada öz yerlərini ala bilərlər. Biz isə 4-cü mövzuya keçid alacağıq və oyunculardan xahiş olunur kürsülərdə öz yerlərini alsınlar. Mövzumuz Yaponiya. Yaponiyada kamuflaj ustaları sayılan Shinobi döyüşçülərinin əsas vəzifəsi, mən burada dayanmalıyam çünki düymə sıxılıb, Diamond. Ninja. Gizli şəkildə lazım olan məlumatları toplamaqdır. Siz isə Shinobilərin bir çox ölkələrdə hansı adla tanındıqlarını deyin. Bəli, bu ninjalardır. İkinci sual. Məhz bu xüsusiyyətinə görə aktrisa Patricia Arquette banzai formalı Afrodita adlandırırlar. Banzai formalı Afrodita, aktrisa Patricia Arquette hansı xüsusiyyətinə görə banzaya oxşaya bilər? Ümumiyyətlə, banzai bitkisini gözünüzün önünə gətirin. Versiya. Deyirlər ki, bu xüsusiyyətə malik olan qızlar xüsusən çox gözəl olur. Bəylər, heç həyatınız boyu 3-ə qədər sayıram. 3, 2, 1. Balaca boy qız sevməmişsiniz heç vaxt. Balaca boy olduğu üçün davam eləyirik. Yaponiyada yerləşən bu şəhər bir xüsusiyyətinə görə ABŞ-nin Detroit şəhəri ilə qardaşlaşıb. Detroit şəhəri ilə qardaşlaşan şəhər Detroit sizə kömək eləyə bilər. İpucu Detroitdur. Hara aparır sizi? Uzaqlara aparmaq üçün bizə 4 təkər də bəs eləyər. 3. Vastadır. Kyoto. Xeyr, bu səhv cavabdır. Düzgün cavab yoxdur. 4 təkər də bəs eləyər. Toyota'ydı. Davam eləyirik. Samuray hər an ölüm haqda xatırlamalıdır. Samuray döyüş meydanından heç vaxt qaçmamalıdır. Samuray öz şərəfini hər şeydən üstün tutmalıdır. Bu qaydalar hansı mənbədən götürülüb? Brainist? Sonuncu Samuray kinofilmi. Yox. 3, 2, 1. Bushido məcəlləsi, dostlar, Bushido məcəlləsi. Davam eləyirik. Yoko adlı komiks qəhrəmanı Yaponiyada qadınlara qarşı ayrı-seçkiliyə qarşı mübarizə aparırdı. Onun soyadı necədir? Yoko. Versiyaları. De versiyanı. No Man, yəni Yox. Yoxdur başqa versiya. Onu Yox. 3, 2, 1. Heç eşitməmişsiniz Yokozuna. Nə əcəb. Sumo idman növündə ayrı seçkilə qarşı mübarizə aparır. Əslində o Yokozuna sumoda ən yüksək rütbədir. Oyuncuları alqışlayaq, onlar öz yerlərinə keçə bilərlər və biz bəlli raundda sonuncu mövzunu oynayacağıq. Mövzu Afrika mənşəli sözlər adlanır. Oyuncular öz yerlərini kürsüdə alsınlar və biz oyuna başlayaq. Sakit ov. Heyvanları öldürmədən onların yalnız şəklini çəkməyin bədii dildə adıdır. Hansı söz haqqında olan məqalədə bu fakta rast gəlinir?
Afrika, heyvanlar, onların şəklini çəkmək. Artıq düymə sıxıldı, Diamond. Bəlkə safari. Bəlkə yox, elə həqiqətən safari. Bravo. Davam edirik. Qədim Afrika tayfaları inanırdılar ki, hər bir insanın ruhunu hansısa əşyanın içinə salıb, onu idarə eləmək olar. Bəs hansı söz? Diamond. Voodoo. Fon qəbiləsinin dilində ruh anlamına gəlir. Bəli, bu vududur. Davam edirik. Kral Şir animasiya filmində ifa olunan bu mahnı qayğısız həyat haqqındadır. Vastadır. Hakuna Matata. Hakuna Matata. Bəli, bravo. Davam edirik. Nə qədər qəribə olsa da, Sağlıqlı Səyahət adlı bir məqalə Konqo ərazisində yerləşən bu çay haqqındadır. Brainist. Ebola. Ebola virüsü Eyn adlı çayın yaxınlığındakı bir kənddə yayılmışdı. Bəli, bu Eboladır. Davam edirik. Diqqətli olun. 2009-cu ildə Milan və Bayern klubları arasında sınaqdan keçirilən bu, 2010-cu ildə satışa çıxarılmışdı. Siz isə Bantu dilində deyil, bayram eləmək. Artıq iki komanda düyməni sıxıb. Brainist. Jabuleni. Jabulani, bəli, Dünya Çempionatı 2010-un rəsmi topu. Bravo, alqışlayaq. Komandaların oyuncularını biz bəlli raundu bitirdik və şərtli raundla oyunumuza davam edəcəyik. Şərtli raundun qaydalarına keçid alırıq. Bu raundda mən mövzuları bir-bir elan eləyəcəm. Siz həmin mövzulara uyğun olaraq oyuncuları təyin eləyib oyun masasına göndərəcəksiniz. İlk oynayacağımız mövzu avtomobillər adlanır. Buyurun, vaxtınız var, müzakirə eləyib seçə bilərsiniz. Komandalar oyuncularını oyun kürsüsünə göndərsinlər. Biz isə avtomobillər mövzusunda ilk sualı səsləndirək. Hansı ölkədə istehsal olunan ilk avtomobillər Anadolu adını daşıyırdı? Brainist. Türkiyə. Bəli, bu Anadolu bölgəsinin adını almışdı. Türkiyədə istehsal olunan ilk avtomobillər Anadolu adlanırdı. Davam edirik. Maşınlar 2 animasiyasında İtaliya ərazisində keçirilən avtomobil yarışlarında fəxri tribunada bunu da görə bilərik. Mən burada dayanmalıyam çünki artıq düymə sıxılıb. Brainist. Papanın olduğu avtomobil. Papanın avtomobili. Papamobil adlanır bu. İtaliya ərazisində keçirilən yarışda Papa fəxri qonaq idi və öz Papamobil adlanan nəqliyyatında görünmüşdü. Davam edirik. Bu fransız mühəndis istehsal elədiyi ilk avtomobillərini yalnız sarı rəngə boyayırdı. Sarı rəng. Fransız avtomobilləri. Renault. Səhv. Tələsdiz bir balaca. Brainist. Citroen. Bəli, soyadı fransızcadan limon, yəni sitron mənasına gələn mühəndisdir bu André Citroen. Davam edirik. 2006-cı ildə bu avtomobil markası üçün hazırlanmış xüsusi boyanın adı Casino Ice idi. Diamond. Aston Martin. James Bond haqqında Casino Royale filminə görə avtomobil bu rəngə boyadılmışdı. Bu Aston Martin'dir. Bəli, davam edirik. 2019-cu ilə aid hansı filmdə Remo Gironi Enzo'nun Tracy Letts isə Henry'nin rollarını canlandırıb? Versiya var sadəcə. Ferrari. Ferrari. Mən sənin yerinə olsam, onun yerinə bir avtomobil adını da əlavə eləyib düyməni basıb cavab verərəm.
İki avtomobil adını desən qəbul eləyəcəm. Ford Başladır. Ferrari. Ford və Ferrari. Ford və Ferrari dəqiqləşdirək biraz. Ford və Ferrari. Ford və Ferrari. Ford Ferrari'yə qarşı. Bravo, mən qəbul edirəm. Sualda söhbət Enzo Ferrari və Henry Ford'dan gedir. Oyunçuları alqışlayaq, onlar öz yerlərinə keçə bilərlər. İkinci mövzu A piramidası. Komandalara vaxt verilir ki, oyunçuları seçib oyun kürsüsünə göndərsinlər. Sualı səsləndirmədən bildirim ki, ilk cavabla 1A saiti, ikinci cavabda 2A saiti, analoji olaraq 5-ci sualın cavabında 5A saiti olacaq. Diqqətli olun. Efiopiyalı səyyah Salomon Negri Almaniyada olarkən bunu ilk dəfə görmüş. Diamond. Qar. Və göydən un yağdığını düşünmüşdü. Bu qardır. Davam eləyirik. 1932-ci ildə Türkiyədə bunun ərəbcə yox, türkcə səsləndirilməsi barədə qanun qəbul edilmişdi. Və elə həmin ildə ilk dəfə olaraq Fatih məscidində Azan. vastadır. Azan. Türkçə oxunmuşdu. Bəli, bu azandır. Davam eləyirik. İsim Əlikzadənin senarisi əsasında Azərbaycan televiziyasında illər əvvəl çəkilmiş bir televiziya tamaşası var. Xəzər? Alma almaya bənzər bəlkə. Yox, o televiziya tamaşası deyil. O Arif Babayevin filmidir. Mən televiziya tamaşasından danışıram. Fatı qalx, Fatı otur. Çəkməçi Dadaşov. Pinəçi Dadaşov. Çox təəssüf, bu qatarda tamaşası idi. 3A saiti olacaqdı. Mən cavabı deyəndən sonra siz düyməni sıxdınız. Davam eləyirik. İkinci Dünya Müharibəsi illərində əskərlər Dragunov snayper tüfənginə bu musiqi alətini, adını ləqəb kimi vermişdilər. Diamond. Balalayka. Bəli, bu balalaykadır. Bravo. Davam eləyirik. İliada və Odisseyadakı sözlərin ümumi sayı bundakı sözlərin sayından təqribən 10 dəfə azdır. Var versiyanız. Magna Carta. Mən Diamond komandasının yerinə olsam düyməni sıxıb səhv cavab verərdim və 1000 xalış hesabından silərdim, amma onlar təəssüflər olsun ki, bunu eləyib məni sevindirmirlər. Düzgün cavab Mahabharatadır. Oyunçuları alqışlayaq, onlar öz yerlərinə keçə bilərlər. Şərtli raundda 3-cü mövzunu oynayacağıq. Həkimlər mövzusunu oynayırıq. 17-ci əsrdə həkim Nathaniel Haymer, Diamond. Olsun, doktor Topun anatomiya dərsi. Yox. İlk dəfə bu xəstəliyin simptomlarını araşdırmışdı. Sonradan xəstəlik onun soyadı ilə adlanmağa başlandı. 3, 2, Xəzər. Talisemiya. Yox. Haymer soyadı sizə məncə Haymarit xəstəliyini deməli idi. Keçirik ikinci suala. Aristotelin siyasət, Platonun Protagor və Fedra əsərlərində onun adı çəkir. Onun adını vastatır. Hipokrat. Onun andını xidməti işə başlayan həkimlər içir və maraqlı nüansı odur ki, bu suala Tibb Universitetinin komandası cavab verdi. Bravo. Davam eləyirik. Pandemiya dövründə bəzi stomatoloqlar fəaliyyətlərindən qorxmasınlar deyə onun üzərinə gülən simalar çəkir. Vastatır. Maskanın üzərinə. Qoruyucu maskanın üzərinə. Bəli, tibbi maskanın üzərinə gülən simalar çəkirdilər. Bravo, vastatır. Davam eləyirik. Avstriyalı həkimlər xəbərdarlıq eləyir ki, onun çəkisi uşağın çəkisinin 10%-dən çox olmamalıdır. Bu nisbət pozulanda onurğa əyriliyi yarana bilər. Söhbət nədən gedir? Yeni doğulan körpənin başı. Yox, siz tələsdiniz. Diamond. Olsun, göbək bağı. Yox. Əslində çox asan bir sualdır.
uşağın çəkisinin 10%-dən çox olmamalıdır. Nədənsə Xəzər və Diamond komandaları yeni doğulmuş uşağa doğru getdilər. Amma siz uşağı bir balaca böyüdə bilərsiniz, onların onurğalarının əyilməmək üçün. 3, 2, 1. Yəqin ki, çoxdandır məktəbli çantası götürmüşsünüz, ona görə bu suala düzgün cavab vermədiniz. Bu məktəbli çantası idi. Davam edirik. Fasad sözü fransız dilində hər hansı tikilinin üz, xarici tərəfini bildirir. Woody Allen'in qəhrəmanı isə hansı sahə üzrə fəaliyyət göstərən həkimləri fasadı təmir eləyənlər adlandırırdı? Diamond, Estetik cərrahiyyə. qəbul edirəm. Plastik cərrah və yaxud da estetik cərrahlar. Bravo, alqışlayaq Diamond komandasının üzvünü, həkimlər mövzusunu bitirdik və biz növbəti mövzuya keçid alacağıq. Oyunçuları öz masalarına dəvət eləyək. Şərtli raundda Braziliyalı futbolçular mövzusu oynanılır. Fəlsəfə vəskarı olan Raymundunun ailəsində dünyaya gələn onun kiçik qardaşı Diamond, Sokrates. Sofoklus adını daşıyır. Bəli, bu Sokratesdir. Davam edirik. Bəzi versiyalara görə gənc vaxtlarında Manolo kiçik quşlar ovruyurdu. Görünür, ləqəbi də buradan yaranıb. Üç, 2, 1. Bu Garrinçadır. Davam edirik. 19 noyabr hər il Braziliyada onun adı ilə adlanan gün kimi qeyd edilir. İki komanda artıq düyməni sıxıb, ilk Brainist Pele. tam adını deyə bilərsiniz. Xeyr, bilmən tamam. Məncə özü də deyə bilmirdi. Bu Peledir, bravo. Davam edirik. 1994-cü ilin 7 iyulunda anadan olan Matheus Oliveira'nın atası bu futbolçudur. Brainist, Bebeto. bu Bebeto'dur. Bəli, Bebeto'nun məşhur gol sevinci o dünyaya gələn gün, oğlu dünyaya gələn gün edilmişdi. Davam edirik. 1960-cı illərin əvvəlində Botafogo klubunda Jair Bala adlı futbolçu çıxış etdiyinə görə o, məşhur futbolçu özünə bu ləqəbi götürməli olmuşdu. Əslində futbolçu adı sizə kömək eləyə bilər və onu Braziliya ənənələrinə uyğun olaraq ad sonluğu ilə birləşdirib 3, 2, 1. Diamond versiyanız yoxdur? Juninho. Yox. Sizin? Sadəcə ata bilərəm. Ronaldinho. Yox, bu Jairzinho'dur. Oyunçularımızı alqışlarla oyun masasına yola salaq və şərtli raundun el hərfi ilə başlanan şəhərlər mövzusunu oynayacağıq. Son konsertlərinin 50 illiyi şərəfinə Andrew Edwards 4 nəfərə bu şəhərdə heykəl ucaltmışdı. Diamond və Brainist düyməni sıxıb, ilk olaraq Diamond sıxıb eşidək cavabı. Buyurun. Beatles'tan söhbət gedir. Məncə Liverpool. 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 Bəli. Mən cavabı qəbul eləyirəm və düzgün də sayacağam. Məşhur Beatles qrupuna qoyulan heykəldən gedirdi söhbət. Davam edirik. Bu şəhərin aeroportundakı yük ruleti qırmızı, qara rənglərlə işlənib. Söhbətin hansı ABŞ şəhərindən getdiyini tapın. Xəzər. Las Vegas. Niyə Las Vegas? Ellə bir dənə ştat onu bilirəm. Ona görə. Yaxşıydı, çox yaxşıydı. Qəbul eləyirəm, bu düzgün cavabdır. Amma sizin ellə bildiyiniz bir dənə Las Vegas şəhərinin kazinoya uyğun olaraq qırmızı, qara oyun qəbirlərinə uyğun olaraq. Davam eləyirik. 20-ci əsrdə ölkənin 2-ci Dünya müharibəsinə qoşulmaması üçün bu Avropa şəhərinin sakinləri Tanrıya dua eləmiş və şəhərdə
İsa Breynis. Lissabon. İsa Məsihə heykəl ucaltmışdılar. Bəli, bu Lissabon şəhəridir, Rio de Janeiro'dakı heykəl ilə oxşar olaraq. Davam edirik. 1960-cı illərdə Miguel Gallo özünün İnq dövrünə aid əl işlərini muzeyə bağışlamışdı. Bu muzeyin hansı paytaxt şəhərində yerləşdiyini deyin. Breynis. Lima. Bu Lima şəhəridir. Bravo. Davam edirik. Bu şəhərdə keçirilən musiqi festivalında tez-tez müqəddəs Foma kilsəsinin orqanlarının səsini eşitmək olar. 3 2 1 Festival uzun illər, uzun müddət Leipzigdə yaşamış Johann Baxa həsr edilmişdi. Bu Leipzig şəhəri idi. Oyunçularımızı alqışlayaq. Onlara təşəkkürümüzü bildiririk. Oyun masasında öz yerlərini alsınlar və biz Xəmsə Milli İntellektual oyunun növbəti mərhələsi olan sirli raunda keçid alırıq. Sirli raundun ilk mövzusu Mar hissəciyi adlanır. 2011-ci ildə istehsal edilmiş yol boyu torun çəkicinin başına gələn gülməli əhvalat qısa metrajlı filminin müəllifi bu studiyadır. Diamond? Marvel. Bəli, bu Marvel studiyasıdır. Yol boyu torun çəkicinin başına gələn gülməli əhvalat qısa metrajlı filmini istehsal eləmişdilər. Davam edirik. Bir statistikada deyilir ki, ölkə əhalisinin istehlak elədiyi dondurmaların böyük hissəsi bu şəhərin sakinlərinin payına düşür. Bu şəhər... Diamond. Kahramanmaraş. Və yaxud da Qəhrəmanmaraşda deyə bilərsiniz. Mən qəbul edirəm, bu şəhər Ağrı dağının ətəyində yerləşirdi. Bəli, Qəhrəmanmaraş. Davam edirik. Latın dilindən tərcümədə su, aqua deməkdir. Hansı qiymətli daşın adı? Diamond. Akvamarin. Dəniz suyu kimi tərcümə olunur. Bu akvamarindir. Davam edirik. Avstraliyada çəkilən reklam çarxında korrida öküzü bu brendin qırmızı adlı növünü yemək üçün Breynis. Üç. Yoxdur versiya. 2 1 Versiya yoxdur. Hesabınızdan xal silinəcək. Diamond. Olsun. Mars. Niyə olsun? Elə məncə bu dəqiqdir. Bəli, qırmızı planetin qırmızı adını daşıyan Mars şokoladları qara yox, qırmızı örtü ilə əhatələnirdi. Ona görə də bu Mars brendidir. Davam edirik. Arxeoloqlar hələ eramızdan 2000 il əvvəl Polineziyada yerli sakinlərin ağaclardan istifadə edərək su ilə hərəkət eləmək üçün bunları hazırladıqlarını yazırlar. Arxeoloqlar hələ eramızdan 2000 il əvvəl Polineziyada yerli sakinlərin ağaclardan istifadə edərək su ilə hərəkət eləmək üçün bunları hazırladıqlarını yazırlar. Xəzər, düyməni sıxdı. Submarin. Yox, bu düzgün cavab deyil. Digər 3 komandanın şansı var. Mən isə Diamonddan cavab gözləyirəm. 5-də 5 gözləyirəm onlardan. Kömək eləyəcəm sizə 5-də 5 eləmək üçün. Kiçik su hövzələrində görmək olar bunu. Xüsusən də əyləncə məkanlarında. Mar hissəci. Mingəçevirdə Dədə Qorqud parkında onlara rast gəlmək olar. Vastator. Katamaran. Bu katamarandır, bəli. Mən isə bunu Diamonddan gözləyirdim ki, 5-də 5 olsun. Eyb yox. Vastator da buna düzgün cavab verdi. Oyunçuları alqışlayaq, keçsinlər öz yerlərinə. Sirli raundda növbəti mövzunu oynayacağıq, ikinci mövzu. Yalnız oyunçular oyun kürsüsündə yerlərini alandan sonra mən mövzunun adını elan eləyəcəm. Sirli raundun ikinci mövzusu himnlər adlanır. Çaykovskinin
1812 uvertürasında qəhrəmanlardan biri Napoleondur. Napoleonun göründüyü epizodlardan birində hansı himn səslənir? Diamond? Yəqin Fransanın himni olan Marsilyoza. Bu Marsilyozadır, bəli. Fransanın himni. Davam edirik. Fələstində Ümid Qapıları qəsəbəsinin salınması ilə yazılan Hatikva hansı ölkənin himnidir? Breynis? İsrail. İsrail. Bəli, bu İsrail himnidir. Davam edirik. 1991-ci ildə rahib Rafaello Lavagna bu ölkənin rəsmi dili olan Latın dilində olan sözlərdən istifadə eləyərək himn yazmışdı. Xəzər? Olsun Vatikan olsun. Olsun, Vatikan olsun Xəzər. Davam edirik. Brabant nəğməsi adlı himn dünyada ilk dəfə iki fərqli dildə mətni olan himndir. Flamand və fransız dillərindən olan bu himnin hansı ölkəyə məxsus olduğunu deyin. Diamond? Yəqin ki, Kanada. Yox, bu səhv cavabdır. Tələsdiniz. Brabant nəğməsi adlı himn dünyada ilk dəfə iki fərqli dildə mətni olan himndir. Flamand və fransız dilləri. Kömək eləyəcəm sizə. Avropa ölkəsidir bu. 3, 2, 1, bu Belçikadır. Davam edirik. Veka adlı şeir növü Hokk ölçülərində yazılan nəzm nümunəsidir. Bəs hansı himn Vaka ilə yazılıb? Kimi Gayo. Yaponiyanın himni. Bravo. Breynis bu suala düzgün cavab verdi və oyunculara təşəkkürümüzü bildirərək onları masa arxasına dəvət edirik. Üçüncü oyuncuları göndərək oyun kürsüsünə, biz isə sirli raundun üçüncü mövzusuna başlayaq. Sirli raundun üçüncü mövzusu göz adlanır. UEFA-da çalışan Jan Vegerev deyir ki, onların yaxşı görən gözləri, pis eşidən qulaqları olmalıdır. Kimlərin? Vastadır. Hakim. Bəli, hakim. Niyə qorxa-qorxa cavab verirsiniz? Ürəklə cavab verin. Davam edirik. Onun tikilməsi üçün maliyyə dəstəyini Breynis? London Eye. Bəli. British Airways şirkətindən Bob Elling göstərmişdi. Bu London Eye-dir. Davam edirik. Bir qrup zəhərləyici maddə yığımı olan lakrimatorlar öz adlarını latınca göz yaş sözündən alırlar. Lakrimatorlar nələrin hazırlanmasında istifadə edilir? Breynis və Diamond düyməni sıxıb, artıq Xəzər də onlara qoşuldu. Göz yaşardıcı qazlar. Bəli, göz yaşardıcı qazlardır bu. Bravo. Davam edirik. Eramızdan əvvəl 3-cü minilliyə aid heykəllərin birinin gözündə ağ nöqtə həkk olunub. Alimlər bu heykəlin hansı xəstəliyə ilk nümunə olduğunu düşünürlər? Diamond? Katarakta. Bəli, bu kataraktadır. Bravo Diamond. Davam edirik. Frodo Galadriel'in güzgüsünə baxarkən bunu görmüşdü. Vastadır. Sauronun gözü. Filmdə bunu Barad-dur təpəsində, orkların əhatəsində də görmək olar. Bəli, bu Sauronun gözüdür. Bravo, təbrik eləyirəm və komanda öz oyuncularını alqışlayaraq masa ətrafına dəvət eləyə bilər. Dördüncü oyuncuları oyun kürsüsünə gözləyirik. Sirli raundda hazırda oynayacağımız mövzu qoşa samitdis sözlər adlanır. Bir neçə ay öncə Yaponiya sahillərində tapılan kürəciyə nəyin yumurtası adı verilmişdi? Diamond? Kappa. Yox, səhv cavabdır. Vastadır? Xassi. Yox. 3, 2, 1. Bu Godzilla'dır, Godzilla yumurtası. Davam edirik. Bir neçə il əvvəl Almaniya Edward Snowden'i ABŞ-yə təhvil vermək və ya ona sığınacaq təqdim eləməklə qarşı-qarşıya qalmışdı.
bu haqda danışılan məqalədə hansı Yunan sözü xatırlanır? Diamond? Dilemma. Bəli, dilemma qarşısında qalmışam. Bravo. Davam edirik. Uzun müddət şəhərin artilleriya işləri ilə məşğul olan Nikola Tartalya öz işlərində atılan mərmilərin müəyyən bucaq altında uçduğunu yazır. Nikola'nın hansı elmin banilərindən biri olduğunu deyin. Brainist? Artilleriya. Yo, mən artilleriyanı dedim axı artıq. Artilleriya işləri ilə məşğul olan Nikola Tartalya. Versiya Üç. var. 2 1 Versiya olar. Olar versiya. Ballistika. Bəli, ballistika deməlidir siz. Davam edirik. İncəsənət ekspertlərindən biri deyir ki, Vitruvian adamı insan bədəninin ilahi nisbətlərini bildirir və bunun ən gözəl nümunəsidir. Simmetriya. Bəli, simmetriyadır Brainist. Bravo. Davam edirik. Virusologiyada çoxalmaq xüsusiyyəti olan müəyyən bakteriyaların toplusuna alman dilindən gövdə mənasına gələn bu ad verilib. Spor. Yox, əslində sizin səhv cavab verdiyinizə komanda yoldaşlarınız reaksiya verdi. Bu səhv cavabdır. Davam edirik. Mən də sizin yerinizdə olsam eyni reaksiyanı verərdim. Xəzər. Olsun ki, reproduksiya. Yox, düzgün cavab deyil. Diamond və Brainist. Siz Ford'la Ferrari kimisiniz? Xallarınızdan onu sübut eləmək olar. 7100, 7200. 3-ə qədər sayıram. 3, 2, 1. Düzgün cavab ştam mıydı? Ştam, sonda 2 M samiti. Alqışlayaq oyuncuları. Masa ətrafında yerlərini ala bilərlər. Və təbii ki, sirli raundun son mövzusu oynanılacaq. Ona görə də komandalar öz sonuncu gladiatorlarını oyun kürsüsünə göndərə bilərlər. Oynayacağımız mövzu şairlərdir. O, bir çox təzkirələrdə Bağdadi təxəllüsü ilə anılır. Mənbələrdə digər adı Molla Məhəmməd Bağdadi kimi də göstərilir. Bağdad, Bağdadi. Brainist. Məhəmməd Füzuli. Bəli, bu Məhəmməd Füzulidir. Şairlər mövzusu ikinci sual. 1913-cü ildə Gəncədə anadan olmuş bu şairənin ilk mətbu şeiri Çadıra. İki komanda düyməni sıxıb. Diamond. Dəqiq bilmirəm. Məhsəti Gəncəvi. Səhv cavabdır. Vastator. Məhsət Gəncəvid. 3 2 1 cavab almalıyam sizdən. Buyurun. Dilbazi. Mirvarid Dilbazi cavabı da səhvdir. Və digər iki komanda üçün sualın davamını oxuyuram. Çadıra 1928-ci ildə Dan Ulduzu jurnalında dərc edilmişdi. 1913-cü ildə Gəncədə anadan olmuş bu şairənin ilk mətbu şeiri Çadıra 1928-ci ildə Dan Ulduzu jurnalında dərc edilmişdi. Həyat yoldaşı da şair olub. Xəzər. Mikail Müşfiqin yoldaşı Nigar xanım. Nigar xanım soyadındadır. Rəfibəyli. Bu Mikail Müşfiqin yoldaşı yox, Rəsul Rızanın yoldaşı Nigar Rəfibəylidir, amma düzgün cavab kimi qəbul edirəm. Bravo. Mikail Müşfiq neydi? Davam edirik. Çilidə doğulan şair Pablo Diamond. 3 Miguel Asturias. Yox, səhv cavabdır. Brainist. Göy qurşağı. Yox. Digər komandaların şansı var cavab verməyə. Çilidə doğulan şair Pablo Neruda xatırlayır ki, uşaq vaxtı onlar bu hadisəyə odlu lələk deyirdilər. Nə odlu lələyə bənzəyə bilər? Mersi deyim. Odlu lələyə nə bənzəyə bilər?
təbii hadisə, od. Vur Xəzər, vur. Vulkan olsun. Olsun, vulkan olsun. Bravo. Davam edirik. Balear adalarında yaşamağa başlayarkən Robert Graves İngiltərə üçün darıxmadığını, yaxınlıqdan onun keçdiyini bildirirdi. O, Londondakı rəsədxanadan hesablanır. Brainist Greenwich meridianı. və yaxud da 0-cı meridian. Bravo Brainist. Davam edirik. Müsahibələrinin birində bu Nobel mükafatçısı bir şairi Amerika ilə nə bağlayır sualına Mississippi adlı pişiyini göstərmişdi. Mark Twain. Yox, o şair deyil axı. 3, 2, 1. Bu Iosif Brodskidir. Çox təəssüflər olsun ki, bu suala düzgün cavab verən olmadı. Amma alqışlayaq. Komandalar öz oyuncularımızı alqışlayaq. Sirli raundu yekunlaşdırdıq. Növbədə fərdi raund olacaq. Fərdi raundun qaydaları ilə sizi tanış eləmək istəyirəm, dəyərli komandalar. Fərdi raundda yalnız bir oyunçunun oyun kürsüsündə oynamaq şansı var. Mən sizə mövzu təqdim eləyəcəm və oyunçular həmin mövzulardan imtina eləyəcəklər. Sona qalan mövzunu isə birlikdə oynayacağıq. Və beləliklə Diamonds komandasından Nəsir Əsədzadəni göy kürsüyə yola salırıq. Xəzər komandasından Sərxan Osmanlını sarı kürsüyə yola salırıq. Vastatır komandasından İlkin Qurbanlını yaşıl kürsüyə yola salırıq. Son olaraq Murad Xəlillini Brains komandasından qırmızı kürsüyə yola salırıq. Xəzər komandasından başlayaraq mövzulara imtina eləyəcəyik. Mövzular belədir. Misir, musiqi alətləri, seriallar, saat, siçan. Birinci Xəzər komandasından hansı mövzudan imtina elədiyini soruşuruq. Buyurun. Seriallar. Serialları oynamırıq. Diamond? Misiri çıxaq. Misiri oynamırıq. Vastatır? Saatı çıxaraq. Saat mövzusu da artıq bizimlə deyil. Və son olaraq Brainis seçəcək. Sıçanı oynayaq. Siçan mövzusunu oynayırıq. Yapon inancına görə bu rəngli siçanların evdə saxlanılması digər həşəratların evə girməsinin qarşısını alır. Diamond? Olsun ağ siçan. Olsun ağ siçan. Məncə də olsun ağ siçan. Bravo Diamond. Davam edirik. O suda boğularkən bir neçə dəfə Siçanqulu bəyin əlini geri çevirmişdi. Xəzər? Tıktıq xanım. Bəli, bu Tıktıq xanımdır. Bravo. Davam edirik. Böyük depressiya illərində yaşayan iki fəhlədən bəhs eləyən bu əsər öz adını Vastatır. Sıçanlar və insanlar. Adamlar və Siçanlar qəbul edirəm müəllif John Steinbeck'dir. Bəli, Robert Burns'in Siçan adlı şeirindən alıb öz adını bu əsər. Davam edirik. Ferdinand, Maus tanklarının hazırlanması haqqında layihəni 3-cü Reyxin siyasi xadimlərinə təqdim eləyərkən çəkisinin 200 tona yaxın olması səbəbindən adının nəhəng qoyulmasını təklif eləmişdi. Ferdinandın soyadını deyin. Diamonds? Porsche. Bu doğru cavabdır. Bravo! Davam edirik. Bu personajın seriyaların birində şəhərin tullantı sularından İtalyan Renesansına aid rəsm albomu tapdığını görmək olar. Bu personajın serialların
Master Splinter, Usta Splinter. Bəli, bu Splinter'dir. Mutant Sıçan ninja tutmaqların müəllimidir. Bravo. Alqışlayaq, təbrik eləyirəm və oyunçuları öz yerlərinə dəvət eləyirəm. Növbədə xəmsə raundu olacaq. Xəmsə raundunun mövzusunu elan eləmədən əvvəl qeyd edeyim ki, hesabında yalnız müsbət xalı olan komandalar xəmsə raundunda iştirak haqqı qazanırlar. Ona görə də çox təəssüf hissi ilə Xəzər komandasını yola salmaq istəyirəm. Mükəmməl idiniz uşaqlar. Bugün belə gətirdi. Növbəti dəfələrdə əminəm ki, siz də qaliblər siyasında olacaqsınız. Sağ olun. Və xal gedişlərini eləmək üçün nominal xalları hesablayıb öz strategiyalarını qurmaq üçün xəmsə raundunun mövzusunu sizə elan edirəm. Siyasətçi. Xəmsə raundunun sualını səsləndirmək üçün mən ənənəyə sadiq qalaraq komandalara daha yaxın gələcəm. Sual belədir, dəyərli bilicilər və əziz komandalar. Thomas Sankara təvazökar siyasətçi idi. O, prezidentliyi dövründə hökumət üzvlərinə kabinetlərində nəyin olmamasını əmr eləmişdi. Vaxt getdi. Xəmsə raundunun səslənən sualından sonra komandaların təqdim elədiyi cavablar və onların getdiyi xal gedişləri mənə təqdim olundu. Qeyd edeyim ki, bugün qalib elə bir gediş eləyib ki, yalnız bir xalla digər komandanı üstələyib, bir xalla. Bu isə onların yüksək strateji bacarığıdır. Qeyd edeyim ki, Diamonds komandası 8100, Vastator komandası 5400, Brainis komandası isə 7800 xalla xəmsə raunduna başlamışdı. Diamonds komandasının gediş elədiyi xal 2702, Vastator komandasının gediş elədiyi xal 5000, Brainis komandasının gediş elədiyi xal isə 3001 idi. Burada fasilə verərək qeyd edeyim ki, hər üç komanda eyni cavabı vermişdi və bu düz cavabdır. Sankara öz portretlərinin asılmağını qadağan eləmişdi. Və ən yaxşı gediş eləyən komanda isə Diamonds komandasıdır. Onlar 10802 xalla Brainis komandasını üstələdilər. Brainis komandası isə 10801 xalla bugünün ikincisi oldu. Bu A liqasının çempionu Diamond'dır. Biz isə sizinlə gələn həftəyə qədər sağollaşırıq. Oxuyun, yazın, bilin, görün və gəlin. Gəlin ki, hər zaman qalib gələsiz. Xəmsə Milli İntellektual oyunu bu həftəliyi bitirdi. Görüşərik dostlar.